Sinan Kemal ağabeyim oğlunuz gəldi. Həm oyun baxımdan, həm də bol qollu bir oyundur. Komandan 2-0 dördən ona baxmayaraq toparlanıb, 2 top vura bildi. Və artıq neçə oyundur ki, biz fərdi səhvlərdən qollar bağırıq. Baxmayaraq ki, uzduq. Yenə futbol sahanı görsəkdiyi o əzmkarlığa görə, yəni komandan ona razıyam. Düşünəm ki, gözəl bir oyun izlədi. Bugünkü rəqibi sizin oyununuz final haqqında fikirlərinizi hansı formaya sahib istəyirəm? Əlbəttə, yəni, bugünkü oyun bir daha görsətdik. Yəni, biz finalda Qarabağ qalib gələrdik. Yəni, ümid verildiyimiz bir oyun var. Buyurun. Demir Sərafın, buyurun, məsələ. Ali Məlim, oyun geçəndik sonucu futbolçularınız, rəqibin futbolçularından yəni, fizik baxımın həm məsuliyyətdə ucuzlar. Yəni, bunun nəticəsində də demək olar ki, sarı kartalan var, hətta Salış Qardozov bir epizodda ikinci sarılalı meydan tərk edir. Düşünmüşsünüz ki, yəni, futbolçularda artıq yəni, fiziki yorğunluq yaranır və bunu finala qədər, yəni, bunu qəbul etmək üçün hansı adımlarda dansın? Və ola bilər ki, gənc oyunçuları növbət ola deyib ki, şans verəsiniz? Bəli, yəni, o da ola bilər. Yəni, görürsünüz ki, bu ildə biz Elşan Abdullayev oyuna baxmışdıq. O da özünü pis tərəfdən göstərtmədi. Yəni, Qarabağ kimi komanda başı dedim, oynanmadı. Qol pası da verdi. Yəni, əlbəttə, yəni, bu ucu artıq dediyim kimi də təkrarlamaq kimi olmasın ki, olduqca sıx bir qıraqla yüzləşdik. Üstəlik, zəbərlərimizin çox olması bizə biraz problemlər yaratdı. Bu da istər-istəməz artıq, yəni, ikinci hissənin axırlarına öz sözünü deyir. Üstəlik, 10 nəfərlə də qalmaq Qarabağ kimi komandaya qarşı bu bir əzlə artıq o yorğunluğu üstəlir. Amma buna baxmaq, yenə də çalışırdı ki, 10 nəfərlə də hücum edək. Gələcək, yəni bizdə fasilə olacaq, indi bizim 2 turdan sonra 10-13 günlük fasiləmiz olacaq və düşünürəm ki, o vaxtda artıq həm zədələrimiz qayıdacaq, həm də o fasilədən səmərəli istifadə edib, artıq bu final olunmaya bizə deyilər, yaxşı formada gələ biləcək. Demin olarmı ki, artıq gümüş medal dəyərdən geçdi, yəni arada böyük və hətta üç pürüncü də etirə bu gün hal-hazırda hədəf, yəni ən azı üçüncüyə yoxdur, yoxsa gümüşə hələ də iddianı salıb? Yox, yenə axıra kimi biz oynayacaq, belə deyək. Əsas o ki, bir dəqiqə təzib altında komanda oynanmasın, çünki mən özüm də burada bozadım. Yəni, artıq o meydançaya çıxanda hansısa bir təzik hiss edəmək, rahat oynamaq lazımdır. Yəni, Kubokda var idi, çünki biz Kubokda mütləq yarın final keçməli idik ki, finala çıxmaq. Və oradakı oyununda da hiss olunur ki, komanda biraz təzik hiss olunur. Amma bugünkü onda rahat çıxmışlar, onda düşünürəm ki, yaxşı oyunu maşıqdır.